Sentyabrın 25-də Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Bakı Nəqliyyat Agentliyinin Koroğlu Nəqliyyat Mübadilə Mərkəzinin açılışında iştirak ediblər. Prezident İlham Əliyevin rəhbərliyi ilə son illərdə Azərbaycanda sürətli sosial-iqtisadi inkişafın təmin olunması istiqamətində nəhəng layihələr icra edilir. Bütün bunlar vətəndaşların sosial rifahının yaxşılaşdırılmasına, insanların rahatlığının, təhlükəsizliyin təmin olunmasına yönəlib. Hazırda ölkədə keyfiyyətli ictimai nəqliyyat xidmətlərinin göstərilməsi ilə bağlı görülən işlərdə məhz bu amildən qaynaqlanır. Prezident İlham Əliyevin tapşırıq və göstərişlərinə əsasən son illərdə nəqliyyat parkının müasirləşdirilməsi, sərnişinlərin müntəzəm marşrut avtobuslarından təhlükəsiz və rahat istifadəsini təşkil etmək məqsədi ilə bir sıra layihələr icra olunub. Bu layihələrdən biri də ictimai nəqliyyat sistemində yenilik olan nəqliyyat mübadilə mərkəzlərinin, habların yaradılmasıdır. Bu konsepsiyada əsas məqsəd sərnişinlərin rahat gediş-gəlişin təmin olunması, şəhərdə nəqliyyatın mobilliyinə nail olmaq, Bakının mərkəzi hissəsində nəqliyyat sıxlığını aradan qaldırmaqdır. Bu layihənin icrası vətəndaşların rahatlığı ilə yanaşı sərnişin daşımada təhlükəsizlik baxımından da mühüm rola malikdir. Koroğlu Nəqliyyat Mübadilə Mərkəzinin açılışında iştirak etmək üçün Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva bura gəldilər. Əvvəlki vəziyyət bu sizin tapşırığınızın Avropa oyunları zamanı ayrılmış ərazidir. Ondan sonra belə bir şərait yaranmışdı ki, burada bu sıxlıq yaranmışdı. Biz ilk pilot layihə olaraq ilkin yüngül konstruksiyanı elədik. Sonra əhalidən gələn şikayətlə ki, yağış yağır, hava istidir, artıq bu konstruksiyaları bunu belədir, o ümumilikdə otaqlarda kondisioner, istisi, soyuğu, hər şey təşkil olunur. Bizim ümumilikdə sizin tapşırığınızla Bakı şəhəri üzrə çıxışlarında bu tipdə yaratmaq istəyirik ki, filtr rolunu oynasın, qəsəbələrdən gələnlər burada filtr olunsunuz, daha sonra şəhərə daxil olsunlar yeni avtobuslarla. İndi ilk olaraq Koroğluda, sonra artıq digər Dərnəgüldə və digərlərində də başlayacaq. Bu qısa orada da buna oxşar şərait yaradılacaq. Bəli, bəli, bəli. Dərnəgüldə də 28 mayda da avtovağzalda Bülük Vatanda. Bu qısacası bizim 3 illik fəaliyyətimizin sərnişin daşıma aid məlumatlarıdır. Ölüm sayısı 300-ü, qəzaların sayısı 351-dən 146-ya azalmışdır bizim fəaliyyət dövrümüzdə. Xəsarət alanları sayı 560-dan 139-a, faiz nisbəti ilə baş vermiş qəzalar 41%, xəsarət alanları 26%, həlak olmuş insanların 28% ayrılır. Bunlar hamısı görülmüş işlərin nəticəsidir. Bunlar hamısı sizin dəstəyinizlə, insanlara diqqətinizlə olmuş işlərdir. Bunlar, yəni biz araşdırırıq beynəlxalq təcrübəni, belə bir yanaşma hələ bir heç bir paytaxt şəhərində yoxdur. Bu qədər biz son dövrdə avtobusların yenilənməsi Avropanın öndə gedən şəhərlərində də yoxdur. Əlbəttə, bu sahəyə biz böyük diqqət göstəririk, çünki vətəndaşların rahatlığı hər şeydən üstündür. Ona görə ən müasir avtobuslar alınır. Nəqliyyatla bağlı çox ciddi tədbirlər görülür, təhlükəsizliklə bağlı və bu rəqəmlər əyani sübutudur ki, bütün işlər ən yüksək səviyyədə görülür və vətəndaşların sağlamlığı təmin edilir. Ona görə bu işləri davam elətdirin. Şəhərimizin hər bir yerində ən yüksək səviyyəli nəqliyyat şəraiti yaradılmalıdır. Bunlar da bizim həyata keçirdiyimiz layihələrdir. Səki yox idi, səki elədik və xüsusi görmə əngəlləri üçün əvvəl belə idi. Sonra və biz Bakının bütün səkilərini səki yaradıb bu şəkildə eləmək istəyirik və ilkin layihə olaraq Bakı şəhərində Hökumət evinin arxasında ilk pilot layihə olaraq velosiped yolunu başlamaq istəyirik. Bir 100 metrini eləmişik, indi onun üzərində iş gedir ki, bu örtüklə yoxsa rezin örtüklə. Çünki rezin örtüyünün saxlanılması biraz daha xərclidir. Avropada və Amsterdamda istifadə olunan əsasən həm də bunlar yerli maldır. Ondan istifadə edirik. İlkin olaraq, təxmini olaraq Bakı şəhərində ümumilikdə 18 km yarım, ilkin pilotda 7 km yarımlıq velosiped yolu eləmək istəyirik. Yəni velosipedlər də orada olacaq. Bəli. İndi də onun üçün də xarici operatorlar axtarıq ki, bunu idarə etməni özü eləsin. Şəhərdə parklama ilə bağlı hansı işlər görülür? Şəhərdə parklama ilə əlaqədar olaraq ilkin mərhələdə təxmini 600-ə yaxın parklama yerləri aşkar edilib. İndi onlarla əlaqədar infrastruktur
bu işlər aparılır və xarici təcrübənin öyrənilməsində də yeraltı və yerüstü parklamanın tikilmələri nəzərdə tutulub. Çünki yerlər müəyyən edilməlidir. Yerlər müəyyən edilməlidir. Mövcud parkinqlərdə necə indi bu? Mövcud parkinqlərdə bilirsiniz, Qış Parkı ilə Azadlıq Parkında orada vəziyyəti qənaət bəxşdir, amma müəyyən texniki dəstək lazımdır, çünki illərdir istifadəsindir. Burada ümumilikdə də 4 peron var, hər bir peronda dayanacaq üstü qapalı, ümumilə qapalı, qapalı şəraitdə hər peronu otomatik olaraq adlar verilir. Məsələn, bura məkanlardır, Azərbaycanın regionlarının məkanlarıdır. Bəli, və ona aid ədəbiyyat, maarifləndirmə, həm də telefonlarını zərərət vermək üçün. Bir də ki, su təminatı qoymalıdır. Su təminatı ərazidə qoymuşuq, bəli, içməli su kimlərdə quraşdırılıb, pulsuz tamamı böyük qablarda ki, onu, yəni, özləri doldura bilsinlər də. Bəli, bəli, onu da təminatı. Ofislərdə olan bir gün. Monitorlardan hansı, hardan, hansı dayanacaqdan, neçə dəqiqə, hansı nömrəli avtobus keçəcək, vətəndaşlara məlumat verəcək. Və burada tematik olaraq 10 milyoncu Azərbaycanlı olan da sizin brendiniz, hər şey sizin üçün bütün şəhərdə, avtobuslarda bu şəkildə. Gündə 270 min sərnişin istifadə edir. 270 min. Bəli, bəli. Böyük rəqəmdir. Təxmin gün ərzində, Hürmət Məhəmməd baxam, gün ərzində biz 2 milyon 200 sərnişin daşıyırıq Bakı şəhəri üzrə. Yəni, bu Bakı şəhəri üçün. Və onu sipariş elədiyimiz 300 avtobuslardan neçəsi gəlir? Bu dəqiqə qarajımızda 168-dir. Oktyabr ayının yekununda 200-ü tamamlanacaq. İlin sonuna qədər? İlin sonuna qədər hər biri tamamlanacaq. Xətlərə buraxılır, yoxsa? Biz xətlərə buraxmaq üçün məsləhətinizə ehtiyacım. İnkişaf etmiş ölkələrdə olan səviyyə burada təmin olunur. Bəzi hallarda bəlkə də bir çox şəhərlərə biz üstələyirik. Siz indi yəqin ki, Parisdə başqa şəhərlərdə olan vəziyyətdə araşdırmışam. Mən araşdırmışam cəhərimizdə. Yoxdur. Elə də olmalıdır. Ən yaxşısı bizdə olmalıdır. Bəli. Özəl daşıyıcılar da, onlar da öz avtobus parklarını özəl daşıyıcılar, bəli, sizin tapşırığınızla şəffaflıq təmin olunub. Özəl daşıyıcılar təxmini bu illər, bu illərdə 183 avtobus gətiriblər. O da böyük bir dəstəkdir. Bu yaxınlarda bir 100 avtobus sıxılmış təbii qazla artıq gətirmək. Burada da xüsusi ağacların altında oturma skamyakaları eləmişik. Çox gözəl. Gecə çox gözəl olur işıqlandırması vətəndaşlar. Bu parkı mənim təşəbbüsümlə bir neçə il bundan əvvəl biz yaratmışıq. İndi ora gözəl bir istirahət zonası yaradılıb. Bu da ona bitişik olan bir yerdir. Burada da gözəl şərait yaradılıb. Böyük ərazini biz ictimai yerə çevirdik. Çünki bəzi indi fikirlər var idi ki, burada tikinti aparılsın, hansı binalar tikilsin. Mən qoymadım, dedim ki, bu zona ictimai zon olmalıdır vətəndaşların rahatlığı üçün. İndi də bu böyük ərazidir. Bu ərazinin ölçüsü nə qədər? Bu ümumilikdə ərazi 3 hektardır. 3 hektardır. 3 hektardır, bəli. Orada da bəlkə də bir o qədərdir. Şəhərin mərkəzində yeni bir gözəl istirahət və nəqliyyat mərkəzi yaradılıb. Bəli, sizin təşəbbüsünüzlə, dəstəyinizlə bunlar. Rahatdır.
Həm də sıxılmış təbii qazlandı. Bizim bundan əvvəl Bakubusda sifariş etdiklərimiz 300 kilometr gedirsə, biz bunu artırdıq, artıq o 600-ə qədər gedəcək. Nəyə görə? Qəsəbələrə də vermək üçün. Çünki qəsəbələrdəki avtobusların vəziyyəti qənaətbəxş deyil. İndi sizin tapşırığınızda onlar hər biri dəyişir. Dəyişir. Burada son türklərin özləri deyir. Ali rəhbərləri dedi ki, biz niyə bizdə bu avtobuslardan yoxdur? Biz bunu tam dəyişdirdik. Həm içini, həm motor hissəsini, həm bu fast moving part. Bu, bəli. Onların hər biri dəyişdi. Neçə nəfər yetdi? Bu, deməli, oturma 26. 26 nəfər idi, amma ümumilikdə 100 nəfər idi. İvekolar bundan böyükdür də? Eynidir, 12 metrlik. Orada da 26 yerlikdir bir sürücü, burada da. Amma burada ayaq üstə durmaq daha genişdir. Nisbəti nə qədər sizdə? Bizdə bu günləri müasir avtobusdan faiz nisbəti artsa 21%-dir. Onda gələn ildə biz yenə də aldıraq da. Bəli. Siz təklif verin, çünki indi gələn ilin investisiya proqramı müzakirə olunur. Gərək gələn ildə biz kifayət qədər yeni avtobuslar ölkəmizə gətizdirik. Xarici görünüşü də gözəldir. Hansı modeldir o? Bu BMC-nin prosesi modelidir, CNG, amma bu bizim üçün süt. Rəngi də qırmızı. Koroğlu Nəqliyyat Mübadilə Mərkəzi istər yol hərəkətinin təşkili, istərsə də sərnişin daşıma sahəsinə öz müsbət töhfəsini verəcək. Bu mərkəz şəhər daxili və şəhərlər arası avtobuslar, metro və dəmir yolu nəqliyyatı kimi ictimai nəqliyyat növlərini birləşdirən və onların arasında daşımaları asanlaşdıran nəqliyyat infrastrukturudur. HAP konsepsiyası əsasən şəhər ətrafı ərazilərdən şəhər mərkəzinə gedən avtobusların hərəkətinin mərkəzləşdirilmiş şəkildə təşkili, həmçinin sərnişin daşımada səmərəli idarə etmənin və nəzarət mexanizmin gücləndirilməsi məsələsində mühüm rol oynayır. Son illərdə dövlət başçısının sərəncamları, tapşırıq və göstərişlərinə uyğun olaraq Bakının qəsəbə və kəndlərinə müasir yollar salınır. Orada yaşayanların sosial məsələlərinin həlli üçün konkret addımlar atılır. Bu mərkəzin yaradılması bu istiqamətdə atılan addımların ardıcıl xarakter aldığını göstərir. Belə ki, bu infrastruktur Bakının qəsəbələrində yaşayanların şəhər mərkəzinə, həmçinin əks istiqamətə rahat və təhlükəsiz hərəkətini təmin etməklə ümumilikdə paytaxtda sərnişin daşıma sahəsinin müasirləşdirilməsinə töhfə verəcək. Bu mərkəzdə ətraf kənd və qəsəbələri şəhər mərkəzi ilə birləşdirən 30 müntəzəm marşrut xətti üzrə 430-a yaxın avtobus fəaliyyət göstərəcək.